Dünyada insan orqanizminə faydalı meyvələrdən biri banandır. Mətbuatımız Türkiyə mediasına istinadla bildirir ki, banan içərisindəki pektin sayəsində həzmi sürətləndirir və bədəndən zərərli maddələrin atılmasına yardım edir. Qəbizli problemi olanlara banan yemək məsləhət görülür. Stres bədənin kalium səviyyəsini aşağı salır və maddələr mübadiləsini dəyişdirir. Siz banan yeməklə itirilmiş mineralı yenidən orqanizmə qaytara bilərsiniz. Banan faydalı kalium mənbəyi olmaqla yanaşı, insanın özünü yaxşı və sakit hiss etməsinə də yardım edir. Bananın faydaları bunlarla bitmir. Menstruasiya ağrıları və şişkinlikdən əziyyət çəkən xanımlara hər gün bir banan yemək məsləhət görülür. Depressiyadan şikayətçi olan bir çox insan banan yedikdən sonra özlərini daha yaxşı hiss etdiklərini bildirirlər. Araşdırmacılar bunu bananın tərkibindəki əsas amin turşusu olan triptofandan qaynaqlandığını açıqlayıblar. Aysel Yaqub qızı, Mətbuat Az.